Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hazırda həbsdə olan meyxanaçı Rəşad Dağlının oğlu Yusif video müraciət yayımlayıb. Axşam az xəbər verir ki, o atası üçün atılan addımlardan ailənin narahat olduğunu bildirib. Yusif üzərində atasının şəkli olan köynəklərin yığışdırılmasını istəyib. Atamı sevənlərə, dəstək olanlara, dua edənlərə minnətdaram. Atamla bağlı hər hansı bir addımın atılmasını istəmirik. Çünki həmin hərəkətlər bir mənalı qarşılanmır və bizə pis təsir edir. Dua edin, yetər. Bununla bağlı video Rəşad Dağlının və Yusifin öz şəxsi səhifəsində paylaşılıb. Yusif atasının profilini əmsinin işlətdiyini deyib. Qeyd edək ki, qətl hadisəsi noyabrın 9-u saat 5 radələrində Qaradağ rayonu ərazisində qeydə alınıb. Belə ki, 1974-cü il təvəllüdlü Rəşad Əmirov tanışı, 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək qətlə yetirib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.